Salam. Deməli bilinç tortu hazırlayıram. 2 stəkan un əlavə eləmişəm qabımıza. 200 ml. Hər üzərinə yarım çay qaşığı duz əlavə edirəm. 1 stəkan şəkər duz əlavə edirəm. 3 stəkan süd əlavə edirəm. Qarışdıra-qarışdıra. 3 ədəd yumurta əlavə edirəm. Artıq xəmirim hazır. Tavamı azacıq yağlayıram və istiləşməyini gözləyirəm. Mən qida üçün rəngi boyası da əlavə etdim. Bilinç qımızın kremi üçün isə baxın, bir paçka krem şanta əlavə edirəm. Üzərinə 200 ml süd və mikserlə 4-5 dəqiqə qarışdırıram. Sadədir. Bilinç qımızın üzərinə krem şantimizi yayırıq. Arasına banan düzürəm mən, amma kimisəsə başqa meyvə də düzə bilər. Yenidən üzərinə krem şantimi çəkirəm. Bu da mənim bilinç tortum. Deməli, hər 3-4 qatdan bir banan düzürük. Eyni qaydada üzərinə lavaş və krem şanti. Üzərinə isə şokoladlı sirop, fındıq və banan əlavə etmişəm gözəl görünüşü üçün. Xanımlar, həqiqətən də hazırlayın. Çox-çox-çox bəyənəcəksiniz.